havalar getdikcə soyuyor və sizin soyuğa dözümünüz nə qədərdir? Nə qədər olsa da Masallı rayon, İşgədərli kənd sakini, Ələmdar kişi kimi dözümlü ola bilməzsiniz. Onun istiyə dözümü olmasa da soyuqla arası əladır. Yayda hər gün səhər və axşam kənddəki avtoyuma məntəqəsində yunan 74 yaşlı Ələmdar kişi qışda da evini qızdırmaq üçün heç bir iş görmür. Ələmdar Əliyev dünyaya qüsurlu gəldiyindən anası ondan imtina etmək istəyib. Övladını 46-cı ilin soyuq qış günündə həyətyanı sahədə qarın içinə atıb. Yeni doğulan körpə 3 gün qar üzərində qalsa da ölməyib. Bunu görən valideynlər uşaqdan imtina etməkdən əl çəkiblər. O 40 ildən çox elektrik mançoru işləyib. Ən soyuq havada belə istənilən hündürlüyə qalxıb və rabitə sahəsində qış aylarında baş verən problemləri dərhal aradan qaldırır. Hazırda təqaüddə olan qəhrəmanımız yaşının çox olmasına baxmayaraq idmanla da məşğul olur. Ələmdar kişi ilin bütün fəsillərində soyuq suda yunduğunu, amma bir dəfə də xəstələnmədiyini deyir. Soyuq su bədəninə dəyəndə isə özünü gümrah və cavan hissettiyini bildirir. Onun ən böyük arzusu isə Guinness rekordlar kitabına düşməkdir. Ağsaqqal bu istəyinə nail olmaq üçün illərdir ki, qarlı şaxtalı havalarda Xəzər dənizinə başvurur. Belə videoların davamlı olmasını istəyirsənsə, kanala abunə olmalı və videoları bəyənib paylaşaraq mənə dəstək olmalısan. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşərik.